Yanvar ayının birinden 240 manat pensiya alanların pensiyası ne kadar artacak? Videoya keçməmişdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın. Məlum olduğu kimi Prezident İlham Əliyev əmək pensiyaları haqqında qanuna dəyişiklikləri təsdiq etdi. Yeni dəyişiklik iki mühim istiqaməti əhatə edir. Maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi və qulluq əlavəsi alan şəxslərin pensiyasının gələn ilin 1 yanvarından indeksasiya olunması. Vahid indeksasiya sistemi bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərinin hər il yanvar ayında əvvəlki il üzrə orta aylıq əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Qanuna edilən dəyişikliyi şərh edən millət vəkili Vüqar Bayramov 525 AZ-a bildirib ki, qanunvericilik əvvəlki illərdə bütün əmək pensiyalarının indeksasiyasını nəzərdə tutmadığı üçün belə dəyişikliklərə ehtiyac var idi. Digər tərəfdən pensiyaları indeksasiyaya cəlb olunmayan şəxslərin əmək haqqları isə 3-5 ildən bir artırılırdı ki, nəticədə qulluq əlavəsi alan şəxslərin pensiyasında artımlar hiss olunmurdu. Onların pensiyaları indeksasiya olunmadığı üçün bu həmin vətəndaşlarımızın bu imkandan da faydalanmasına imkan vermirdi. Yeni dəyişikliklər qəbul olunandan sonra həmin vətəndaşlarımız bu hüquqdan istifadə edə biləcəklər. Məsələn, 2001-2011-ci illərdə 10 illik indeksasiya faizi 98% olub. Bu müddətdə dövlət qulluqçusunun pensiyasında 69, hakimlərdə 25, hərbi qulluqçularda 59, xüsusi rütbəlilərdə 81, ədliyyə işçilərində 69% artım qeydə alınıb. Göründüyü kimi, əgər həmin vətəndaşlarımız da bu müddətdə vahid indeksasiya sistemindən istifadə etsəydilər, pensiya məbləğlərində daha çox artım qeydə alınardı. Yeni dəyişikliklər məhz həmin vətəndaşlarımıza bu imkandan faydalanmağa şərait yaradacaq. Bu baxımdan, yeni dəyişikliklər ilə qulluq stajına görə əlavə almaq hüququ olan şəxslərin pensiyası əvvəlki metoda nisbətən indi daha çox artacaq. Onların sosial rifahına müsbət təsir göstərəcək. Qeyd edək ki, indeksasiya hər il yanvar ayında aparılır. Bu o deməkdir ki, yeni dəyişikliklər qəbul olunandan sonra 2023-cü ilin ilk ayında bütün növ əmək pensiya məbləğlərində artımlar olacaq. Bu il minimum əmək haqqı məbləğində artım olduğu üçün orta aylıq əmək haqqında əvvəlki illərə nisbətən daha yüksək faizli artım qeydə alınacaq. Bu ilin ilk 10 ayında orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,5% artıb. Bu o deməkdir ki, mövcud tendensiya saxlanacağı halda gələn ilin yanvar ayında pensiyalar təxminən 15% indeksasiya olunacaq. Təbii ki, daha dəqiq rəqəm 2023-cü ilin yanvar ayında elan olunacaq. Digər tərəfdən, 2022-ci ildə əmək pensiyaçılarına ödənilən 200 manat və ya qulluq əlavəsi alan şəxslərə ödənilən pensiya məbləğinin 10% miqdarında maddi yardımın da 2023-cü il yanvarın 1-dən etibarən pensiyaların tərkibinə daxil edilərək indeksasiya olunacaq. Bu da pensiya məbləğlərindəki artıma müsbət təsir göstərəcək. Qeyd edək ki, xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyaçılara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarına daxil edildikdən sonra yekun məbləğ orta aylıq əmək haqqının illik artım tempinə uyğun indeksləşdiriləcək. Beləliklə, 240 manat pensiya və il ərzində 200 manat maddi yardım alan vətəndaşların pensiya məbləği yeni ildən 256,67 manat qəbul edilərək üzərinə indeksasiya faizi qədər artımla hesablanacaq. Bu o deməkdir ki, 240 manat pensiya alan vətəndaşımızın pensiyası gələn ay 295 manat olur. Bugün ölkədə 65 yaşa çatanların 60% pensiya, digərləri sosial müavinət alanlardır. Bu da tam normaldır. Biz sosial sahəyə bağlı sistem yaratmışıq. Report xəbər verir ki, bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentin noyabrın 25-də keçirilən plenar iclasında çıxışı zamanı deyib. Onun sözlərinə görə bugün bir qəpik də sosial sığorta ödəməyən, qeyri-formal çalışan və dövlətə hər hansı bir vəsait ödəməyənlə uzun illər boyu sosial sığorta haqqı ödəyən şəxsi eyniləşdirmək olmaz. Biz o zaman pensiya sistemini dağıdarıq və sığorta əsaslı pensiya sisteminə malik olmarıq. Nazir eyni zamanda ömür uzunluğu və pensiya dövrü ilə bağlı səsləndirilən fikirlərə də aydınlıq gətirib. Azərbaycanda pensiya dövrü 12 il olaraq hesablanır. Həmin müddət ərzində təqdim edilən zərflər çərçivəsində 68% pensiyaçı 12 ildən çox alır. Pensiya yaşı 65 olsa da, xüsusi kateqoriyalara edilən güzəştlər çərçivəsində bugün effektiv pensiya yaşı 61 və 62-dir, 65 deyil. Bunu nəzərə almağınızı xahiş edirəm. Xahiş edirik, xəbərə keçməzdən öncə kanala abunə olub like edəsiniz. Şərhlərdə pensiya yaşı azaldılsın yazasınız ki, səsimiz daha çox insanlara çatsın.
Bu sahələrdə işləyənlər pensiyaya 5 il tez çıxacaq. Erkən pensiya hüququ verən peşə və vəzifələrin siyasi genişləndirilib, Prezident İlham Əliyevin tapşırığına əsasən son illər sosial sahədə aparılan islahatlar, pensiyaçıların sosial müdafiəsi, pensiya təminatına əlçatanlığın artırılması, erkən pensiya hüququ olan kateqoriyaların sırasının artırılması sahəsində mühüm addımların atılmasına imkan verib. Həmin sahədə növbəti addım kimi Nazirlər Kabinetinin yeni qərarı ilə güzəşli şərtlərlə yaşa görə əmək pensiyası hüququ verən istehsalatların, peşələrin, vəzifələrin və göstəricilərin siyahısına əlavələr edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Xəzər Xəbər Aza verilən məlumata görə, siyahıya yeni 59 vəzifə və peşə əlavə edilib və həmin sahələrdə çalışan şəxslərə də 5 il erkən pensiyaya çıxmaq hüququ verilib. Onların sırasına metropoliten və dəmir yolları sahəsində xidmətlərin göstərilməsi, dəmir filiz ehtiyatlarının hasilatı və emalı, tikinti, quraşdırma, təmiri və s. sahələrinə aid vəzifə və peşələr daxildir. Qeyd edək ki, bundan əvvəl bu ilin iyun ayında da əmək pensiyaları haqqında qanunda 50-yədək əlavə və dəyişiklik edilməklə erkən pensiya hüququ olan kateqoriyaların sırasının artmasına xidmət edən yeni humanist yanaşmalar tətbiq edilib. Əmək məcəlləsində əmək müqaviləsinin ləğv olunması qadağan edilən işçilər və hallar təsbit olunub. Belə ki, istisna hallarda işə götürən tərəfindən işçinin işdən çıxarılması qadağandır. Aşağıdakı kateqoriyalardan olan işçilərin işdən çıxarılmasına qanunla yol verilmir. İşə götürən tərəfindən hamilə, habelə 3 yaşına dək uşağı olan qadınların, 3 yaşına dək uşağını tək başına böyüdən kişilərin, yeganə qazanc yeri işlədiyi müəssisə olub, məktəb yaşına dək uşağını tək başına böyüdən, əmək qabiliyyətini müvəqqəti itirən işçilərin əmək müqaviləsinin ləğv edilməsi qadağandır. İşçinin şəkərli diabetlə və ya dağınıq sklerozla xəstə olması səbəbinə görə, Həmkarlar İttifaqları Təşkilatının və ya hər hansı siyasi partiyanın üzvü olması motivinə görə, öhdəsində sağlamlıq imkanları məhdud 18 yaşına dək və ya birinci dərəcə əlilliyi olan ailə üzvü olan işçilərin, məzuniyyətdə izamiyyətdə olduğu vaxtda, habelə kollektiv danışıqlarda iştirak etdiyi müddət ərzində işçilərin əmək məcəlləsinin 70-ci maddəsi ilə müəyyən edilmiş əsaslarla əmək müqaviləsinin ləğv edilməsi qadağandır. Müəssisənin ləğv edilməsi halları istisna olmaqla, müddətindən asılı olmayaraq, reabilitasiya müəssisəsində və digər reabilitasiya subyektlərində müalicə keçən əlilliyi olan şəxslərlə, həmçinin əlilliyi olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikası Qanununun 24.1-ci maddəsində göstərilən işçi ilə bağlanılmış əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə yol verilmir. 30 minə yaxın şəxsə 25 illik staj hədiyyə ediləcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, əmək pensiyaları haqqında qanunda 2019-cu ilin əvvəlindən tətbiq olunan dəyişikliyə, əsasən fərdi hesabında 01.01.2006-cı ildən 01.07.2018-ci ilədək dövr üzrə hər hansı məbləğdə pensiya kapitalı olan pensiya yaşına çatan şəxsə avtomatik 25 il sosial sığorta stajı hədiyyə edilir. Nəticədə o, hətta heç bir stajı olmadıqda belə, pensiya hüququ qazanır. Hədiyyə edilən həmin 25 il sığorta stajının 2023-cü ilin əvvəlindən artıq hər il üçün 1 il azaldılması nəzərdə tutulurdu. Məsələn, fərdi hesabında 01.01.2006-cı ildən 01.07.2018-ci ilədək dövr üzrə hər hansı məbləğdə pensiya kapitalı olan şəxsə 2023-cü ildə artıq 25 il yox, 24 il, 2024-cü ildə 23 il, 2025-ci ildə 22 il və s. staj hesablanacaqdır və lazım olan minimum 25 illik stajın qalan hissəsi isə pensiya yaşına çatmış şəxsdən tələb olunacaq. Təsdiqlənən yeni qanun 25 il sığorta stajının hədiyyə edilməsi müddətinin 3 il uzadılmasını nəzərdə tutur. Yəni, qeyd edilən 25 il sığorta stajının hər il üçün 1 il azaldılması artıq 2023-cü ildən deyil, 2026-cı ildən tətbiq ediləcək. Yaşlı əhaliyə humanist yanaşmanı göstərən bu islahat yaxın 3 ildə daha 30 minə yaxın şəxsin onlara 25 illik staj hədiyyə edilməsi nəticəsində pensiya hüququ əldə etməsinə, pensiya təminatının əhatəsinin daha da genişləndirilməsinə imkan verəcək. Azərbaycanda pensiyaçılara 2020-ci ildən əvvəl verilən artıq ödənişlər geri istənilməyəcək. Reportun xəbərinə görə bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov məlumat verib. O bildirib ki, bugün Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin növbəti iclasında əmək pensiyaları haqqında qanuna dəyişikliklər layihəsi ikinci oxunuşda müzakirə olunub. Dəyişikliklər artıq ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin tutulmasında
müddətli amnistiyanın tətbiqini nəzərdə tutur. Qaydalara əsasən, bu məbləğ əmək pensiyacısının razılığı ilə əmək pensiyasını təyin edən orqanın qərarı əsasında, razılığı olmadıqda məhkəmə qaydasında tutulur. Mövcud qanunvericiliyə əsasən, bu zaman müddət müəyyənləşdirilmədən artıq məbləğin geri ödənilməsi həyata keçirilirdi. Amma yeni dəyişikliklərə əsasən, yalnız son 3 il üçün ödənilmiş artıq məbləğ geri tutulacaq. Yəni, əgər pensiyacıya fərqli səbəblərdən 2020-ci ildən əvvəl artıq ödəniş olubsa, yeni dəyişikliklərə əsasən, həmin ödəniş geri istənilməyəcək. Dəyişikliklər 2020-ci ildən əvvəlki dövrə amnistiyanın verilməsini nəzərdə tutur. Bu isə pensiyacıların sosial təminatı baxımından vacib addım hesab edilməlidir. Eyni zamanda geri ödəniləcək hər ay əmək pensiyacısına ödənilməli olan məbləğin 10%-dən az 20%-dən artıq ola bilməz. Bu məhdudlaşdırmada da məqsəd pensiyacının sosial vəziyyətini pisləşdirməmək məqsədi daşıyır. Bütövlükdə əmək pensiyaları üzrə artıq ödənilən vəsaitlərin böyük hissəsi 2020-ci ildən əvvəlki dövrü əhatə etdiyi üçün yeni dəyişikliklər böyük məbləğdə vəsaitin bağışlanmasına və amnistiya edilməsinə imkan verəcək. Yeni dəyişikliklərin gələn aydan qüvvəyə minəcəyi gözlənilir.